Aparıcı Zümrüd Bədəlova şəxsi həyatı ilə bağlı bəzi məqamlara aydınlıq gətirib. Biqaz xəbər verir ki, News 24 Azad danışan Zümrüd Bədəlova heç demək həyat yoldaşından ayrılsa da rəsmi boşanmayıb. 5 ildir ayrı olsaq da rəsmi boşanmamışıb. Deyirəm məni boşayın, bəlkə o zaman bəxtim açılar, amma boşamırlar. 5 ildir üzünü görmədiyim, səsini eşitməyim insanla barışıq ola bilməz. Maraqlıdır, aparıcıya həyat yoldaşından ayrılandan sonra sevgi idrarı ediblərmi? Çox istəyirəm şəxsi həyatım olsun, onu jurnalistlər araşdırsınlar, maraqlansınlar, tək olsun. Olandan sonra qol-qola təqdimatlara qatılarıq, üzünü də göstərərəm, şəklini də paylaşaram, amma hacı olmasın.